Jurnalistlərin Nardaran Abad Keramika və Tətbiqi Sənət Mərkəzinə media turu baş tutub. Media tur çərçivəsində jurnalistlərə məlumat verilib ki, 2018-2019-cu illərdə inşa edilən Nardaran Abad Keramika və Tətbiqi Sənət Mərkəzi Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi tərəfindən zəruri material və avadanlıqlarla təchiz edilərək istifadəyə verilib. Qeyd edilib ki, mərkəzin məqsədi ölkəmizin tarixi keramika ənənələrinin gələcək nəsillərə ötürülməsi, Azərbaycan gilinin dünyada tanıdılması və gənclər arasında məşğulluğun artırılmasıdır. Satışa gəlincə isə Abad Publik Hüquqi Şəxsin direktoru Rüfət Elçiyev bildirdi ki, ötən illə müqayisədə bu il satış sayında artım müşahidə edilib. Ay ərzində yüzlərlə çeşiddə, minlərlə məhsul istehsal edilir və potensial da var. Təbii ki, istehsal həcmləri bilavasitə satışlarla əlaqəlidir ki, biz davad olaraq əsas xidmətlərimizdən biri satışın təşkilidir və nə qədər çox məhsulların satışını təşkil edə bilsək, o qədər də mərkəz daha çox sifarişlər yerinə yetirəcək. Bilirsiniz, pandemiya dövründə bir qədər geriləmə müşahidə edilmişdir. Lakin hal-hazırda turizm get-gedə əvvəlki mərhələlərə çatır və bizim də satışlarımız çoxalır. Onu deyə bilərəm ki, bugün oktyabrın sonuncu günüdür və ilkin göstəricilərə görə 10 aylıq satış həcmimiz 2 milyon manatdan artıq olmuşdur Abad üzrə. Bu işi öyrənmək istəyənlər üçün mərkəzdə keramika sənəti üzrə ustad dərsləri və təlimlər keçirilir. Qıraldan çox asan görünsə də, heç də belə deyil. Keramikanı düzəldən şəxslərdən biz bunu öyrənməyə çalışdıq. Düzdür, sənətimiz deyil, amma yoxlamaq gözəl bir şeydir. Azərbaycan keramikası özünü dünyaya tanıtmaq çox gözəldir. Türk Əməkdaşlıq və Koordinasiya Agentliyinin Azərbaycan üzrə koordinatoru Fatih Yılmaz isə jurnalistlərə açıqlamasında bildirdi ki, çətin peşələrdən sayılan keramika sənətinin Azərbaycanın qədim mədəniyyət tarixində özünə məxsus yeri var. Dayanıqlı bir proje olaraq biz bunu görüyoruz. Zira məslək edindirmə fəaliyyətləri özəlliklə hanımefəndilər üçün, onların sosial həyata katılımını təşviq etmək üçün, ailələrinin keçimlərini sağlamaları üçün istihdam olanaqlarının artırılması baxımından gerçekten çox-çox önəmli. Və burada hakikaten yani bu sadece bir mərkəzdən ötə bir sanat evi burası aynı zamanda. Çünkü burada bizim sanatkarlarımız bütün o hayal güçlerini, el becerilerini somut ürünlere yansıtıyorlar ki Azərbaycanın gerçekten çok derin bir kültürel geçmişi var. Azerbaycan'ın çok köklü bir tarihi var. Hazırda söz gedən mərkəzdə 10 nəfər daimi işlə təmin edilib. Onların hazırladığı yüzlərlə müxtəlif çeşidli məhsul hər ay satışa çıxarılır. Mərkəzin art direktoru Aytən Həsənova bildirdi ki, indi əsas hədəfləri ölkədə yeni brendlərin əsasını qoymaqdır. Biz artıq demək olar ki, bir ilə yaxındır fəaliyyət göstəririk Nardaran qəsəbəsində yerləşən keramika mərkəzində. Bir il ərzində Abadın etnik butiklərində artıq bizim məhsullar satışa çıxarılıb və bilirsiniz ki, sosial layihə olaraq bizim məqsədimiz yerli əhalini bura cəlb etməkdir. Artıq müraciətlərin sayı da bizdə günü-gündən artır, bizimlə işləmək istəyənlərin sayı və bizim məhsullar yalnız Abadın etnik butiklərində deyil, artıq qoruqlarda da satışa çıxarılıb. Və mən bir daha bildirmək istərdim ki, Abad Tətbiqi Keramika Mərkəzi mərkəzdən əlavə artıq müəssisə olaraq formalaşıb və biz çalışırıq ki, nəinki Azərbaycanda, Azərbaycandan kənarda da bizim məhsullarımız tanınsın və satışa çıxarılsın. Qeyd edək ki, mərkəzdə yaranmış şəraitdən və Abad xidmətlərindən yararlanmaqla Art Factory adlı yeni abadçı müəssisə formalaşıb. Nurlan Sakitoğlu, Xəyal İskəndərov, APA TV.